Zərdab rayonu Aşağı Seyidlər kəndində Seyidlər Bağı adlanan ərazidə Kür çayının sahilində bir qrup şəxs toplaşaraq yeyib içmək məclisi təşkil edib, xüsusi karantin qaydalarını çobudçasına pozublar. Daha sonra həmin şəxslər təşkil etdikləri məclisin video görüntülərini çəkərək sosial şəbəkələrdə paylaşıblar. Məlumat daxil olan kimi Zərdab rayon polis şöbəsinin əməkdaşları tərəfindən həmin məclisdə iştirak edən və karantin qaydalarını pozan 19 nəfər saxlanılıb. Onlardan ikisi məclisin təşkilatçıları, rayon sakinləri Rıza Alxasov və Sabiq Nəbiyev rayon məhkəməsinin qərarı ilə 10 sutka inzibati qaydada həbs edilib. Digərləri barəsində isə inzibati xətalar məcəlləsinin 211-ci maddəsi ilə tədbir görülərək 100 manat miqdarında cərimə ediliblər.